Rəşadı nə söymüşəmsə, özümə söymüşəm, öz nəslimə söymüşəm. Hə, pox yemişəm, qələt eləmişəm. Rüfət qardaş, Söydüyün hansı söyüşləri özünə söymüsən? ana söyüşündə özümə söymüşəm, var yox söyüşündə özümə söymüşəm. Bütün söyüşləri xırdadan böyüyə nə Qardaşın Tərlan kimdir? Qardaşım Tərlan, Kimdir? Qəhbədir. qəhbədir. Mən onunla əlaqəm yoxdur, danışmıram bundan. Ya bilirsən də qəhbət də, məndən şikayət vermək, danışmaq. Ya cırıqdır da, başı cırıqdır da. Hə. Telefonda blokdadır, gör Hə. bax. Dinən, dinən, qardaşa nə deyirsən? Hə. O qaqaşın 7 nəslindən üzr istəyirəm. 7 arxasını, qaqaşın ayağının suyunu içirəm. Məni bağışlasın. Bir də pox yerəm. 7 nəslin ağzı ilə məni bağışlayın. Məni qızım Rüqəyə bağışla. İt balası kimi çırpsam bəyazlam. Vurma məni. Mənim bir taqətim yoxdur. Məni bağışlayın. Pox yemişəm. 7 arxamdan pox yemişəm. Cırıq sonra orada burada deməyəsən, ha, məni təklədilər. Sən sənə əl vuran məndən başqa kimsə oldu, ha? Sən. Hə, cırıqsan sən. Hə. Cırıqsan sən qad kimi. Yo, desin la. Yəni fakt reallığı. Sənin burada heç nəyisə məcburiyyət var. Hə, cırıq. Sən cırıqsan olanlar var. Özün öz xoşluğunla Qaqaşdan üzr istəyirsən, özün öz xoşluğunla. Özün də bilirsən ki, qəhbəli eləmisən. Dinən, bəkdən dinən. Mən qəhbəli eləmişəm. Qaqaşın özündən, qaqaşın 7 arx nəslindən üzr istəyirəm. Qaqaşın ayağının suyu içsin, məni bağışlasın. Rəşadın da, Muradın da nə söz söymüşəm, özümə söymüşəm. Bir də qatdıqlasam, baş rəhbərin çəksin. Bütün videomu yayım, mən qəhbəyəm. Məni 7 il sonra olan balama bağışlayın. Mən qəhbəyəm, mən qəhbəyəm. Siz böyüdüyünüz eləyin, məni bağışlayın. Mən pox yerəm, acı çəkirəm bir də. Pox yerəm, hər şey sizin acı. Məni heç kim təklənməyib. Mən bir dənə sən döymüsən. Heç kim də heç şey məcbur eləməyib. Bir dənə sən döymüsən. Səhv eləmişəm. Sonra başqa nə sözün? Qaqaşdan böyüdü. Böyülüklə sığınıb bağışlamağımı istəyirəm. Yalvarırım. Qızıma xatir mənə bax. Nə olar, ayağımı atdım. Ya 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 ya. Ya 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 ya, bəs eləyir, o bəs eləyir. Bəs eləyir, qalsan. Sən ay heç kim vurmayıb, vurmayacaq. Mən buradayım. Qalas. Mən vururam səni. Yox da yox, qulaq. Cırıq. Ay cırıq. O səni öyrədənlər var idi ya. Hə? Onlar kimlərdir? Sənə like qoyanlar var idi ya TikTokda. Sənin videolarını paylaşanlar var idi TikTokda ya. Ağız bağız oturub danışanlar var idi ya. Bu söhbətlər ya. Bizim haqqımızda ya. Onlar özləri kimdilər? Sonra kimdilər? Cındırlar. Sonra sonra. Sonra nə deyim? Onların liksini varın yoxunu sikim. Onların liksini varın yoxunu sikim. Hə. Görürsən bu o var yoxlar səni nə günə qoydular? Cırıq, hə? Özündə nəsə hiss eləyirdin, hə? Elə bilirdin ki, səndə nəsə var, hə? Cırıq. Söz, Hə? söz verdim axı. Söz verdim. Nə dedim elədim. Söz verdim. Qəhbəsən də, sən naturalni qəhbəsən. Sənə like qoyanlar da qəhbədir, sənin videonu paylaşanlar, sənə kommentar yazanlar, o yaxşıya yazanlar, düzü yazanlardan işim yoxdur. O yaxşıya qoyub pisi yazırdılar, ha, cırıqlar, olmayan şeyləri yazırdılar ha. Bax onlardan gedir söhbət. Onlar kimdilər? Hə? Qəhbədirlər. Onların varın yoxunu sikimlər. Cırıq.